Ötən gün Zaqatalanın Kəpənəkçi kəndində 13 yaşlı Məhəmməd Kərimovu ilan sancıb. Yaşadığı evin həyət yanı sahəsində oynayarkən Məhəmməd qəfil iki kiçik ilanla qarşılaşıb. O ilanın birini öldürsə də digəri onu barmağından sancıb. Yeniyetmə dərhal Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb, ona lazımi tibbi yardım göstərilib. Sağ əlin 4-cü barmağında ilan sancıbdı. Xəstəyə lazım olan yardımlar göstərildi. İlan aleyhinə zərdab olundu. Xəstə nəzarət altında ambulator yardım göstərildi. Evə buraxıldı. O yana nəyə getmişdim? Oduna, arabayına. Orada dəmir var idi. Onu götürüb arabaya qoyub gəlmək istədim. Birdən orada ilan oldu. Vanna qaldırıb bu yana qoyan arada mənə əlimdən sancdı. Birinin quyruğundan tutub tulladım o yana, birini öldürdüm, biri qaçdı.